Salam dostlar, ərvatınız xeyir olsun. Mən Nicat, Bakı Sığorta Şirkətinin satış rəhbəri. Bugün sizə Avtospet səhifəsini izləyicilər üçün 70% endirimlə full kasko təklif edirik. Bəli, düz eşitdiniz, 70% endirimlə. Belə ki, siz aşağıda qeyd olunan nömrələrlə əlaqə saxlayırsınız, Avtospet səhifəsinin izləyici olduğunuzu qeyd edirsiniz, bizdən ətraflı məlumat əldə edirsiniz. Əlavə olaraq, şərhlərdə plus qeyd etməklə siz bizdən məlumat əldə edə bilərsiniz. Biz sizə yarımçıq deyil, full kasko təklif edirik. Yarımçıq qiymətinə full kasko. Uğurlar. Bakı Sığorta. Yarımçıq yox, tam sığorta.